hoş gördü değerli izleyicilerim. Sizi Xalqlar Metrosunun çıxışında Leningrad layihəli qanuni çotaqlı mənzillə tanış edəcəm. Mənzilimiz 9 mərtəbəli Leningrad layihəsinin 8-ci mərtəbəsində yerləşir. Qanuni çotaqdır. Tam təmirli mənzildir. Gördüyünüz bu eşyalarla birlikte satılır. Pencereler plastikdir. Döşemesi parketdir. Bura mənzilin yatak hissəsidir. Mənzil bütün eşyalarla birlikte satılır. Pencereler burada da plastikdir, döşemesi parketdir. Tam təmirli ve səliqəli mənzildir. Gördüğünüz gibi səliqəlidir. Bura hamamdır. Mənzil orta blokda yerləşir, qanuni iki otaqdır, skvaznoydur, hər iki tərəfə baxışı var. Biri 8 metr uzunluğunda, biri 3 metr uzunluğunda olmaqla 2 dənə balkonu var. Balkonları isteyen öz zövquna uyğun olarak açıq otaqlara birləşdirə bilər.